axirət əvəzinə dünya həyatlarını aldılar. İştərəvuz zəlalətə bil huda. Hidayəti verdilər, zəlaləti aldılar. Yəni bu alverdə insan bir şey verər, bir şey alar. Doğrudur. Saf qəlblərini verdilər ki, Allah hidayət eləmişdi o qəlblərdə. İnsan vaxtı yaranır, hidayətlə yaranır. Aludə eləməsə bu qəlbi, hidayəti satmasa, zəlalətə, o hidayət biləsinə nurdur. Deyir, yox, ulaikəl-ləzinə iştərəvuz zəlalətə, zəlaləti aldılar, daxili nurlarını verdilər. Fəma rəbihət ticarətun, qazanmadılar. Bunlar görürük ki, ayrı bir ticarətdən də danışır, ayrı bir xəsarətdən də danışır. Bunların ümumiyyətlə mənası nədir? Ticarət harda baş verər? Mən istəyirəm bir hicrət gecəsində Əmirül-Müminin ki, canını Allahın razılığına satır, onun insanşünaslıq bazalarında deyim. Ticarət orada olar ki, insanın sərmayəsi olar. Allah istəyir desin ki, necə küçədə, bazarda gedirsən, al verəysən, bir sıra sərmayələrin var, kapitalın var. Bu ayələrlə istəyəm deyim, sənin özünün də sərmayən var. Pəs ziyan, qazanc, ticarət, alver, satan, alan bu ifadəni istəyir desin ki, insan sərmayələrə malikdir. Doğru. Necə xaricdə malı var, meyvəsi var, taxıl məhsulu var, ayrı malı vardır, öz daxilində də ayrı sərmayələri var. O sərmayələrin də satan vardır, alan vardır və qazancı vardır və ziyan vardır. Ona görə Quran kəlmələrdə vurur, innəl insan ləfi. İnsan özü düşür xəsarətə. İnsan fi xosr, xəsarətin içinə düşür. Nə insanın malı xəsarətə düşür, insan özü düşür xəsarətə. İnsan özü ucuzlaşır, insan özü malı yanır. Bəzən insanın köldəki malı ucuzlaşar, zay olar. Bəzən insan özü zay olar. Quran Təbbət surəsində buyurur, Təbbət yəda Əbi Ləhəbin və Təbb. Əbu Ləhəbin iki əlləri də həlak olsun, şil olsun, özü də həlak olsun. Özü də yansın. Yəni insan bəzən əməlləri heç olar, bəzən özü heç olar. İnsan, Quranın əcib ifadələri var. Bu ifadələrə diqqət olunmasa, Quranın o dərinliği insanın ələ gəlməz. İnsan bəzən zəllə səyuhum, bəzən özü zəllə, mən zəllə. La yazurrukum mən zəllə izəhtədəytum. Deyir, bəzi insanlar özləri itərlər, bəzi insanların çalışmaları itər. Bəzi insanlar nə çalışıblar, yanar. Bəzi insanlar özləri sərmayələri yanar. Quran iki zəlalətdən danışır. Bir əməllərinin zəlalətindən, adına deyir zəllə səyuhum. Bir öz zəlalətindən, yəni özü ucuzlaşar. Allah-u Teala insana bir sıra sərmayələr veribdir. Bu yaşayışda bəzən bu sərmayələri insan getdikcə yandırır. Baxın, bəzən insan getdikcə fitrətini söndürər. Rəhm hissini söndürər. İnsaf hissini yandırır. Bura insanın bir hissələridir. İmam Hüseyin aleyhisselam buyurur, İnnəmə yəbnə Adəm, innəmə əntə əyyamun. Kullu ma məzayomun məza bəzok. Hər gün gedir, sənin bəzi hissin gedir. Doğrudur. Sərmayən gedir. Sərmayən yanır. Bəzən əlindən çıxır, bəzən yandırırsan. Ona görə Quran buyurur, muvazib ol kimə satsan. Kimlə al verəysən, muvazib ol. Yaxşı, Quran 3-4 dənə tacir tanıyır insana. Bir insanın bu sərmayələrini 3-4 dənə alverçi var. Müştərisi var. Müştərisi var. Bir insanın özüdür, öz nəfsidir. İnsan öz nəfsi istəkləri ilə sərmayəsini xərcləyər, satar öz nəfsinə. Əvəzində o nəfsi ləzzətlərini alır. Bəli, Rəbbə əqlin əsir təhtə həva əmir.
Ağlı da satar hətta nəfsə. Ağlı da sərmayədir. İnsan sərmayələrini özü bir dənə bəhs edir. İnsan sərmayələri nədir? Mən birazın deyim, ağlıdır, insanın qəlbidir, insanın ömrüdür, insanın ayrı enerjiləridir, hətta qəzəbidir, şəhvətidir, bunlar sərmayədir. Doğru. Amma öz yerində məsrəf olsa insanın kəmal və rüşdünə qulluq eləyər. Amma bunlar satılsa nəfsə insanın xəsarətinə qulluq eləyir. Ağl çevrilər olar şeytanət. Haman ağlıdır. Amma mən satsam nəfsimə, ağlı günaha plan düzəldər. Nə sağlam yola plan, özünə yiyə durmağa yox, özünə nəzarət eləməyə yox. Ağlın işi budur ki, nəzarət eləsin insan özünü. Ağlın işi budur ki, tədbir eləsin, özünə malik ola bilsin. Amma ağlı əsgər olar həvəsə. Həvəsə əsgər olar nə olar? Ağlasan çevrilər, getdiksən ağlı qalmaz, olar şeytanət. Bu ki, Əmirülmöminin Maviyyə, bəzilər deyirlər, çox bu sahələrdə diqqətlidir, deyir, o şeytanət. Ağlı çevrilibdir. Doğrudur. Dəhşilər, yanar. İnsan ta dünyadadır, sərmayələrindən düz istifadə eləməsə, sərmayə özü çevrilər. Ağlı çevrilər olar şeytanət. Göz nemətdir, çevrilər bu göz özünü cəhənnəmin qapısı. Sərmayə də və də sərmayə yandırar. Daha gözü üzərində deyil, göz olan şeytanın bir qapısı. Əmirülmöminin Nəhcü Bəlağədə bir xutbəsi var. Xutbə 7-dir ya 8-dir. Buru ki, şeytan gələr qəlbidə özü yerləşər və yumurtlayar. Tuxum qoyar. Tuxum sonra cücələrini böyüdər. Sonra cücələrini insanın üzvlərinə yerləşdirir. Daha göz mənimdir, amma şeytan o gözündən görür. Daha insan gözü şeytanın xidmətindədir. Eyni xərçəng xəstəliyi kimi. Xərçəng xəstəliyi. Bu insan o neməti ki Allah vermişdi, o nemət əlindən çıxdı, sərmayə əlindən çıxdı. Bu gözündən eləyə bilərdi, ayat ilahini görsün. Əfəla tobsirunəha, o tobsirunələr deyir, yəni bu sənə qalver eləyə bilərdin bu cür. Bu qulaqla eləyə bilərdi, insan həqiqətləri eşidə bilsin. Daha nisbət bu olar, kar olar, kör olar. Niyə? Çünki satdı nəfsinə. Pəs birinci tacir insanın nəfsidir. Mən buna misal vururam. Deyərəm, insan bazara gedər, bəzən darıxmasın özü, bir məsələn yeşik alma aparıb yesin. Hey yiyər. Axşam yeşik boşalar, amma evə heç nə aparmaz. Əvəzinə heç nə, yandır, nə sərmayəsi var, hamısını heç elədi, getdi. Bir alver budur. İkinci alver insan onun bunun sözü ilə satar sərmayələrini. Mod nə cürdür yaşayır. Bu il paltarın modu nədir? Ömrünü çalışar ki, o paltar modunu tapsın. Doğrudur. Filan şey mod nədir? Ondan ömrünü aparar, ağlını aparar, qəlbini aparar. Tamamı insani sərmayələrini onun bunun sözünə ki, pis olmasın, ayıb olmasın, belə olsun, xəşləyər. 4 dana barakallah yiyər, deyərlər biləsinə. Amma heç nə. Bəli. Biz bəzən o qədər onun bunun sözü ilə ömrümüzü çürütmüşük ki, ömrü qutulub heç nə əlimizə yetişməyibdir. Doğrudur. Bunun misalı da aman o alma yeşiyidir. Bir dostum oturub orada, hey verirəm yesin ki, darıxmayam, o da otursun burada. Axşam qutarıram, amma satmıram, ona verirəm. Birincində özüm yiyirəm, nəfsimlə çürüdürəm, o da otur. Üçüncü alverçi ki, Qur'an danışır, şeytandır. Şeytan da bizim ömrümüzü alır. Hətta Quran Əraf surəsində buyurur, yaxşı əməlləri ödələr. Şeytan fəqət adamın pis əməlini almaz. Yaxşı əməllərin də alar, ağlın da alar heç, ömrün də alar, hətta müsbət əməllər heç görmüsən, onları da alar. Sənin elmi də alar, elmi çevirər qurura, çevirər egoistlığa, həsadətə, çevirər ixtilafa, çevirər onun bunun dalınca danışmağa. Namazı çevirər şöhrətə, riyakarlığa, sədəqəyə çevirər minnətə. Rahat alar əməllərimizi.
Qazanmışdım sərmayə. Hələ bu qazandığımı da alar, sərmayəmi də alar. Çox xəsarət budur ki, mənim öz sərmayəmi də alar. Quran iki növ xəsarətdən danışır. Əl-ləzinə xəsiru ənfusəhum. Bəzən qazandığımı alar, namazımı alar, bəzən əqlimi də alar. Doğru. Bəzən görürsən, məsələn, narkomanlar kimi ki, pulun xərcləyir narkotikə, pulu ki gedir heç, öz canın da Öz canı da bəzən özünü də satır. Yəni belənci bir vəziyyətə düşər. Bu xəsarət hamandır ki, Quran buyurur innəl insan ləfi xusr. Şeytanın misalı bu yeşik misalı ki vurmuşuq. İnsan bəzən saf almaları var. Salim, saf. Bir nəfər gələr, qırmızı qutlu almaları əvəz edir. Deyər, bax, bir gözəldir. Şeytan günahları zinətləndirər, saflığı verəsən, qırmızı qutlu almağın əvəzinə. Varlığında insaf var idi. Varlığında nikbinlik var idi. Varlığında Allah inamı var idi. Varlığında savab əməllərə, xeyrixah əməllərə maraq var o idi. Bunlar əlindən çıxar. Məzac dəyişilər. Bu hiç tovfiq dəyişilər bundandır. Doğru. Tamamən ağ almalar gedər, qutlu alma çevirilər. O yeşik belənci əvəzlənir. Bu da üçüncü alvercidir. Quran buyurur ki, mənə sat. Allaha sat. Mən 10 qət savab verirəm. O yeşiyin boşalmaz. 10 qət əvəzinə verirəm. Hətta bəzi ayələrdə buyurur 700 qət. Bəzi ayələrdə buyurur 1400 qət. O asılıdır əməli nə həddə görəsən ki, əvvəli mən ixlasın, o haman ki dedim, Allah məhəbbəti ilə görürsən, cənnət qazanmaqla görürsən, o 10 qət, 1400 qət, 700 qət ayələrdə var. Bəqərə surəsində infaq ayəsi var. Orada buyurur ki, siz vaxtı Allah yolunda infaq edirsiniz, məsəlul-ləzinə yunfiqun əmvaləhum fi səbilillah kəməsəli həbbətin ənbətət səbə sənabil. Bir dana dənə, 7 dana xuşə. Yəni hər xuşə 100 dana dənəsi olar. 7 sombul. Yəni 700. Sonra davamında buyurur ki, vallah yuzaif limən yaşa. Bundan da çox artıq. 2 qət ən azı. Yəni 1400 qət. Çünki vallahu vasiun əlim. Allah tərəfindən problem yoxdur sənə savab versin. Sən işin gərək o dəyərə yetişən. Bu Allahla satmaq, yəni o yeşiyi çevirmək 700 qətə, 1400 qətə maraqlıdır. Budur ki, o yeşiyi də sonra Allah qeytərər özünə. Həm 10 qət verər, çünki Allah o şeyləri sənə deyibdir, o sənin özünə xeyri var. Doğrudur. Yəni Allah deyir, sat mənə neynə? Yəni ömrümü namaz qıl, ömrümü oruç tut, ömrümü xeyrixahlıq iş gör, ömrümü maarif örgən, ömrümü pak işlərdə gör, təqvalı işlərdə gör. Bu almanı yəni satsan, yəni orada da nə iş görürsənə hamısı gedir özünə xeyri. Yəni həm alma yeşiyin qeytəri verir özünə, həm 10 qət savab verir. Və maraqlı budur ki, bu yeşiyi də o özü vermişdi mənə. Doğrudur. Bir hekayə oxuyurdum ustad, bir müvəffəq bir alverçi, ticarətçi soruşurlardı ki, sən necə belə bir ticarətçi oldun? Deyirdi ki, atam öyrətdi mənə. Deyir, o elə uşaqlıqdan yay tətili ki olurdu, mənə deyirdi ki, görürdü mən bekar qalmışam. Deyirdi ki, külçə, nə bilim, baqqış, belə piçenliklərdən al, apar küçəyə də qoy bir yeşiyin üstə satcılan. Deyir, özü gəlirdi onu məndən alırdı. Gecədə görürdüm ki, gətirib yığıb onu təzdə mənim yeşiyimin içinə. Yəni, belə məni o alverə öyrətdi. Allah Taala da bu cürə insanla rəftar eləyir. Əziz Peyğəmbərimiz bir gün bir dəstənin arasından keçirdi, gördü ki, insanlar yığılıb bir şeyə tamaşa edirlər, bir kəsə tamaşa edirlər. Soruşdu, nə olub? Dedilər ki, ya Rəsulullah, bu dəlidir, buna baxırıq, tamaşa edirik. Peyğəmbər buyurdu ki, bu xəstədir, dəli deyil. Deyim sizə dəli kimdir? Dəli o insandır ki, axirətin dünyasına satar. Dünyanı verə, dünya ki, kiçikdir, dəyərsizdir, onu verə, axirət. Dünyanı ala, axirətin verə. Amma bundan da dəli adam bilirsiniz kimdir? Axirətin başqasının dünyasına satar. Ustad, verilişimizin sonuna yaxınlaşdıq. Konkretləşdirin və dua edin, biz də amin deyək.
bu bəhsin Əmirül-Mömininin fəziləti ki, Allahla alver eləyir, özü də yüksək niyyətlə Allahın razılığını cəlb eləmək üçün. Yetişdi buna ki, insan əslən o vaxt qazanar ki, Allahla alver eləsin. İstər ticarəti cənnət qazanmaq üçün ola, istər ticarəti Allahın razılığını qazanmaq üçün ola. Allahla alver olsa xəsarət olmaz. Allahla alver olmasa insan xəsarətə düşər. Doğru. Allahdan istəyirik bizə bu tövfiqi versin ki, həm sərmayələrimizi tanıyaq, həm sərmayələrimizi ilahi ticarətdə məsrəf edək. İlahi amin. Allah razı olsun. Aqibətimiz